Yenə təmtaraqlı həmin Zaur studiyasında böyük bir coşku var. Allah qəni-qəni rəhmət etsin o sənətkara Aslan İlyasovun repertuarından gözəl çıxış etdiniz. Aygün xanım möhtəşəmsiz. Getməyin. Nə qədər lazımdırsa verəcəm. Qoy qalsın ansamblda. Akşinə nə qədər verirəm onun iki qatını verəcəm. Kıskançılıq olar, bakma. Yox, ha? Bu elə kıskanç da deyil. Aysa, musiqinin qiyməti yoxdur. Akşin ümumiyyətlə harada bir belə çəçələ boyda ışıq gəlir, sonra baş barmağını salır. Deyir, qoy ışıq gəlməsin, qaranlıqda qalım. Yeah, ışıq olmasa... Sən istəmirsən. Işıq olmasa, veriş neçə illərdir sevilməz. Zamanat istəməz veriş. Yuxarına xeyir gəlirsən, oranı istəmirsən nəsə. Hə, arada olur. Onu deyirəm də. Səndə də var. Hə, o da. Lazım olan yerə getmir, lazımsız yerdə. Dostlar! Bugünün həmin zarı çox maraqlıdır. Saat 7 oldusa, deməli, şov başlayır. Özü də elə belə yox ha. Əməlli şov başlayır. Bugün kimlərin ad günüdür? Ayrı-aylıqda təbrik edirəm, ad gününüz mübarək olsun. Amma başqa cürə, canlı-canlı efirdə o lazımdır. Və buna görə də siz kimin ad günüdür, onun adını... neçə yaşı tamam olur. Qəşəb bir şəkilini də bizə göndərirsiniz WhatsApp nömrəsinə. İrəliyən dəqiqələrdə biz həmin onun şəkili ekrana gətirəcəyik, təbrik edəcəyik və sizlər də buyurun, əmininiz, dayınızın qaynata qaynana yaddan çıxmasın, sonra problem olar. Həyat yoldaşınızın moto, bəli moto, bəli moto. Axşamınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Sən əməlli başda aparcı oldun ha. Bəli. Gəl, bəri yaxın gəl. Mən də şiirim var, olar deyim. Sən elə mən şiir deyirəm, sən də şiir deyirsən, gəl bura. Bəli. Qaçma, qaçma, hara gedirsən. Qıdıqlayıram səni. Bəli, də şiir yadımdan çıxacaq, sağır məllim. Deyə yaxşı, qıdıqlamıram. Bu motu çox danışır, çünki yeyib dilotu. Dünyada tayı yoxdur, bir dənədir bu motu. Ooo, motudan yoxdur, motudan yoxdur. Başlasın gecəmiz və yeni ifasına yeni nəfəs verən nəfəs gəlir. Gecəmizə onunla başlayaq, nə deyirsiniz? Gəlsin. Gəlsin. Nəfər, Dayıcağır. Hoş gəldin, nəfəs. Xoş gəldin. Kef əhvalın necədir? Sağ ol, çox sağ ol. Bu aralar YouTube-larda ancaq bizi, yəni, biləsən. Axırıncı verilişdə verdiyin suallar, yəni, həqiqətən... Trend olub. Trend olub. Nə demişdim? Ev barəsində danışdıq. Sonra sənin sevgilin var, dedi. Səndən sonra biri də gəldi bura. İki otaqlı evini... 400 minlik deyir, deyir, göstər efirə. Sonra gəldi biri maşını, biri də gəlib maşını rentakardan götürüb, deyir, onu da efirə verir. Elə şey olar. Onunla popülər olmaq olar. O nədir, işte, o kimin iş yeri, orada neyinə misən? İşte məhəbbət macərası. Yox, klipdə sujet xətti budur ki, mən oğru bir... Xanım oluram, əli məyir olur da. Götürürsən. Aha, götürürəm. Sonra polisə xəbər verirlər ki, bəs oğru bir xanım var burada, satdıqlarımızı oğruyur. Sonra polis gəlir, məni tutur aparır. Klipdən danışmayı, özün gözəl oxuyursan, vəssalam. Təşəkkür edirəm. Klip çəkməsən, ağqara bir şey qoysalar, oxu, vəssalam. Bəli. Niyə qəlbini boşaltdın? Nə barədə? Mən haradan bilirəm, tamaşaçılar bəyan edim. Bunlar ki, dingildir, belə-belə oynayır mənlə. Onda bilirəm ki, qəlbləri boşdur. Amma adam olanda Zaurdan yan keçir. Zaurla belə görüş, heç görüşən gününüz olmasın. Yox, mən səmimi insanam düşünürəm ki, yəni oldu da, olmadı da. Nəsə, keçən dəfə biraz şey olurum, belə uzaqdan idi, amma indi bir başda belə-belə hərəkətdə idi. Sümüqət şiirdir nəsə. Otur, əyləş, xoş gəlmişsən. Salamlayıram bütün ekran qarşısında əyləşən bütün izləyicilərimizi. Həyəcanlandım. Dostlar, nəfəsin mahnısı və digər qonaqlarımızın mahnısına oynamaq istəyirsə, sümüqünüzə düşürsə, rəqs edə bilərsiniz, sizin də nəvəniz, nəticəniz və yaxud da oğulunuz çəkə bilər, bizə göndərə bilər. Yenə deyirəm, telefonunuzu götürəndə belə çəkməyin, xayiş edirəm, sonra verməyəcəm, efirə incimin. Bu cürə telefonu yanına çəkirsiniz və nənə oynayırsa hansı musiqinin sədər altında efirə verəcəyik və onu hədiyə verəcəyik həmin nənəyə, babıya. Ha, moto! Xoş gəlmişsən, ay nəfəs! Nəfəs gəldi, moto. Xoş gəldi, ay moto. A, leyli, leyli, da çox oxuyub, ay motonu. Oxusun da nə olan, xoşuma gəlir o mahnı. Nəyi xoşuma gəlir? A, leyli. Başqa sualım... Sualım varsa, Moto... Saldın çöllərə, Leyli. Utanır, baxmır mənə. Moto, əsirsən, Moto, niyə? Çox qəşəkdir, Zahir. Ay, Moto, ay, Moto. Moto, qız qəşəkdir, gözəl qızdır. Yarına qismət olsun, inşallah, Moto. Mən, Moto... Niyə bilir?
Niye? Yara girirsen donuram. Donup kalırsan. Valla yoktu. Valla yoktu. Moto yoktu, boştu. Moto yerinde boştu, dur. Kalbimiz boştu. Neyse salların olsa. Nefes deyem ben de hayır. Neyin emeyse sürdüm. Gel bunu sürdük bugün. Moto'ya ait mahnımız var da. Ha ne? Doğrudan. Bir bülbülem kafes deyem. Ha senin moto. Senin eşkinle kes deyem. Ben bülbül değilim ki papağayım. O da düz. Bülbül yoktu. Bülbül diyor. Sen de kuşları sev salırsan. Bilmiyorum sana sonrası kuştu. Olsun da. Esas odu ki sevgi dolu. Esas odu kuştu. Motodu. Davet edek konaklarımızdan diğerini buradan. Cənubi Azərbaycana salamlar çatdırırıq. Seyr edirlər, sevirlər bu sevgiyə görə. Sonsuz təşəkkürlər. Keçən dəfə o çıxışımdan sonra nə qədər insanlar yazdı. Zaur, sən mərd oğlansan. Mən ümumiyyətlə həmişə mərdəm, yəqin ki, hiss eləməm. Yox, deyir ki, Zaur, sənin o mərdliyi gördü, İnstagramda paylaşdın, sözü də söylədin. Beləliklə, dəvət edək Ehsan ağayı. Həmişə oradan gələnləri ilk dəfə mən efirə çıxartmışam. Hoş gelmişsiniz. Hoş gördük Zahir Bey. Kef ehvalın necədir? Ne var ne yok? Heyecanlısın yine. Az. Niye? Keçen dəfə çok oldu. Gel biraz yakın gel. Korkma. Çekinme. Efirde canlı efirde bu dəqiqə her yerden bakırlar bize. Buradan herkese selamlayıram. Sizi de teşekkür ederim. Tekrar bizi davet elədiyiniz için. Çok sağ olun. Ve herkese can sağlığı, güzel yaşam, sağlam yaşam arzu ederim. Sağ çok olun. Sağ olun. Neçə gündür, aydır buradasınız artık? İki haftadır. İki haftadır. Gelirsiniz, gelirsiniz. Yox, bu ikinci dəfədir gəlmişəm. Hələ getməmişəm. Oradan baxırlar, seyr edirlər tamaşaçılarımız. Sizə təşəkkür edirik. Keçən dəfədə bir çıxış oldu. Bəli, biz də sizi çox sevirik. Ha, o çıxışı Instagramda da paylaşdı. Bizim ürəyimiz, qəlbimiz təbii ki, orayla döyünür. Və həmişə oradan gələn müğənnilərə mən dəstək olmuşam. Düzdür. Təzə, kim istəsə, buyursun, gəlsin canla başla. Niyə də? Səsi var, avazı. Həm bir ifan var, o lirika mənim ürəyimə çox yaxındır. Türk mahnısıydı, ha? O hansıydı? Aha, yok yok, o değil, o değil. Nicat bilir hansı mahnıdır. Yok yok, Şirin Yuxun değildi. Gül sənin. Bir onu o kadar, ne olar? Yok yok, elə fonu dəyişək. Aha, bir kiş dəqiqəli ifadır da. Gözəl oxumuşsan. Kimin repertuarıdır? Bu Mahsun Qırmızı. Aa, bilirsən, yok. Bizdən də oxuyursunuz müğənnilərimizdən, Röyadan, Aygün xanımdan. Oxumuşam, bəli, sizdən də. Ha, Röyadan hansını? Siz biz fərqli. Yoxdur, Azərbaycanın qanında. Türkiyə görə dedin, Türkiyədən yəni olan müğənnilərimiz, Azərbaycandan olan müğənnilərimiz, yəni oradan, buradan oxuyursunuz. Bəli, oxuyuram. Buyurun, gəlsin ifa. Qonağımızsınız, gözümüz üstə yeriniz var. Ona görə də ikinci ifaya lirikadır, lirik bir ifa. Fonu da dəyişin bir balaca, lirik bir abhavada. Həmin o anı təqdim edək. Mahsun Qırmızıgülün repertuarından gözəl oxuyub. Bravo. Bir gül sənin telin. Sonrası necə idi? Gül sənin telin. Kövrəltdin qızı. Sonra davamı necə idi? Gül güllər içində kafesdeyim. Kafesdeyim. Vatanım senin yanın. Ben de senin kölem. Ruhu oxşadı. Çok, gözəl səsin çok var. Güzel. Aferin sənə. Bu tərzə mahnılar da gözəl yaraşır. Dəvət edək. Bugün gözəl xanımların əhatəsindəyik və digər gözəl xanımı dəvət edək. Ayşən Novruz qızı. Görün kimi oxşuyur bu xanım. Biz həmişə gənclərə dəstəyik və Ayşən xanım ilk dəfə bizdə qonaqdır. Gəlsin oxusun, özünü göstərsin. Həmin Zaruf studiyasında xanım mikrofonu da yaddan çıxardır sizi. Hoş gelmişsiniz. Mahnının eşkine düşmüşsünüz, gedirsiniz. Çok mikrofon gah belə tutursunuz, gah oynamağınız, performansınız gözəldi. Teşekkür ederim. Necəsiniz? Çok sağ olun, çok minnettarım. Kime baktınız, oxumaq istediniz? Uşaqlıqdan arzum idi mənim müğənnə olmaq. Düz mənim müğənnə gəlir yerim deyil. Aha. Hobbi olarak yani. Hardandır gəlir? Gəlir, mən müəssisələrin birində mühasib köməkçisi işləyirəm. Hesab işi sizdir. Bəli. Amma müğənniliyi doğrudan çox sevirəm və özümü yalnız səhnədə görürəm. Bir də ki, mənim atam şəhid olubdu. Allah rəhmət eləsin. Allah ölənizə rəhmət eləsin. Və Novruz qızı da, yəni atamın adını yaşadırsınız. Yəni, bəli, istədim ki, öz sevdiyim peşədə öz atamın adını yaşadım. Neçənci ildə şəhid? 92-ci ildə. Allah rəhmət eləsin. Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin. Dəyərli dostlarımız, gecəmiz başlayıb və indi balaca qəhrəmanla tanış olaq. Qoy gəlsin, dil-dil ötürür deyə efirdən kənar. Beləliklə, dəvət edək.
Babam kimi dodaqdan öpüşmək istəyirsən? Babam deyir, muah elirdi. Allah rəhmət eləsin. Adın nədir balaca? Məhəmməd Əli. Məhəmməd Əli kimin adıdır bu? Mənim. Bilirəm sənin adın ne? Babanın adıdır yoxsa? Oturaq. Oturaq. Ay Məhəmməd Əli. Kim qoyub adı bu? Ana. Anan qoyub. Kimin oğlu sən? Anamın. Yaxşı gəlmişdi Məhəmməd Əli. Get təzdən gəl. Ay yalan deyirəm, onu demirəm. Otur bir dəqiqə. Adam atasının adını deyər. Kimin oğlu sən? Atamın. Ay sağ ol. Ana adı, yəni ananı istəyirsən atanı, dinin hər ikisini istəyirəm. Atan adı nədir? Atamın adı Elsəvər. Elsəvər. Güclüdür atan. Harda görmüşsən ki, güclüdür atam? Hə, güclüdür. Hardan bilirsən? İdmanla məşğuldur? İdmanla məşğul deyil. Hə. Amma güclüdür. Bütün atalar hə. Güclüdür. Hə. Ay, sağ ol. Evdə neçə uşaqsan, Məhəmməd Əli? Qardaş, bacın var? Yox. Təksən? Hə. Ay, Allah. Neçə yaşın var? 7. 7. Məktəbə gedirsən? Hə. Birinci sinifə? Hə. Yaxşı oxuyursan? Bəli. Neçə alırsan dərsindən qiymət? 5. Hansı müəlliməni çox istəyirsən? Bir dənə müəlliməniz var yoxsa? Bir dənə. Adı nədir? Nübar müəllimə. Buradan deyən Nübar müəllimə, mən səni çox istəyirəm, de. Nübar müəlliməni mən çox istəyirəm. Sizi. Sizi yani, deyirsən. Sizi. Sizi. Ay, sağ ol. Sabah bir 5 yenə də alacaqsan, amma Zaur əminin hesabına. Yaxşı. Atan hardadır? Ona bir salam söylə, ona da. Atama da salam göndərirəm. Hardadır atan bu dəqiqə? Azəbətdə. Orada qalır? Hə. Siz də burada? Biz Sumqayıtda qalırıq. Aha, nə vaxt görmüşsən atanı? Efirə bax. Dünən. Dünəndən görmüşsən? Hə, yox. Dünən gəlmişdi evə? Hə, dünən. Bəs efirdən kənara şikayətlənirsən ki, Zahar işləri çoxdur, bizi qoyub burada, özü də gedib iş görür. Da pul qazanır da, pul gətirir sənə, pal-paltar alır ona görə. Hə. Hə. Günorta danışmısan, bugün günorta yoxsa yox? Atayla? Yox. Danışmamısan? Hə. Kimi çox istəyirsən? Anamı. Da, anan yanında, bütün gün anan yanında olan ananı istəyəcəksən. Da, atanı istəmirsən? Atam gəlsəydi istəyərdim. Atam gəlsəydi istəyərdim deyir ha. Nə vaxt, neçə aydır görmüşsən atanı? Nə bilim, 11 ay mıdır, 1 ay mıdır? Ay, yaxşıdır, 11 ay nədir, 1 ay nədir? 11 ayla 1 il eləyir. Get atanı telefonuna zəng çal, danışaq. Nə istəyirsən atanı aldırım ona? Yaxşı. Nə istəyirsən atandan? Pultlu maşın. Pultlu maşın istəyirsən? Demirsən almayıb. Deməmişik. İndi bugün deyərsən alar. Get götür anandan telefonu. Get, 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 get. Yığsın. Efirdən kənar hörmətli tamaşaçılar deyir ki, Zahir əmi, ataya zəng çalacaq, mənə pultla maşın. Deyirin ki, ata, səsini qaldır. Aha. Bilir, ha, şimdiki uşaqlar nələr bilir. Deyirin, ata, Zahir əmi yandayam. Necəsən? Yaxşı? Bəlkə işdədir, ona görə götürmür. Bilir, zəng elədiyiniz xəbəri yoxdur. Niyə götürmür? Elsəvər müəllim. Bugün danışmısan? Atayla bugün, dünən? Dünən danışdıq. Danışdınız dünə. Ev yoxdur, qoy çağırsın burada. Mən çox istəyirsən. Nə qədər? Çox. Əlinlə göstər görüm. Bu qədər. Bu qədər ürək kimi. Ay, sağ. Məhəmməd Əli, nə xoşlayırsan, nə xoşlamırsan yeməklərdən? Xoşladığım popcorndur, xoşlamadığım dolmadır. Niyə? Dolmanı xoşlamırsan? Hə. Hansı yarpaq dolması, kələm dolması. Üç bacını xoşlayırsan dolmalardan, pomidor, biber. Ümumiyyətlə, dolma sevmirsən. Hə. Nə xoşlayırsan? Popcorn. Ən böyük arzun nədir? Ən böyük arzun. Ona arzun. Çatmaq istəyirsən.
arzum. Aha. Nəyin olsun? Çoxlu-çoxlu. Çoxlu-çoxlu. Çoxlu-çoxlu par. Çoxlu-çoxlu mənim popkornum olsa qəşəng olar. Popkorn, bilsən popkorn alıb gətirərdim bir vedrə sənə. Aparardım. Ma bir vedrə deyil. Hə. Ma iki vedrə gətir. İki vedrə hətta istəyirsəm. İki. İki vedrə popkorn gətiririm buna dostlar. Sənə bugün hədiyyəm var balaca. Balaca? Sən balacaya hədiyyəm var. Gəl görək nədir. Atan niyə götürmədi telefonu? Bir danışardıq, boynuna qoyardıq. Bunu kodunu aç gör, təzədən bir dənə yığaq. Başı yəqin işə qarışıb. Kodunu təzə bilmişəm. Ha, kodu da bilir. Yox, indikilər ümumiyyətlə hər şeyin dilini bilir. Yığ oradan görüm hansıdır. Özün yığırsan atavı. Bu kimdir? Elçəbə. Ha? Elçəbə. Bu. Ha, nə göndərmisən ona? Nə bilim, mən göndərməmişəm. Aha. Sən şeydən yığdın WhatsApp-dan, yoxsa? WhatsApp-dan görək götürsə. Bilsən maşın alardım, ya sənə bir dənə qəşəng, heç atava zəng çalmazdın. Həm də mən pultlu maşın istəyirəm. Ən böyük arzum. İçində oturur, sonra da pultla sürüm. İdarə eləmək, ha? İndi efirdən sonra zəng eləyəcək atan. Deyəcək ki, nə istəyirdin, işim var idi. Gəl görüm qabağa. Gətirir hədiyəsini balacanın. Gör, nə qəşək çanta alıb Zaur əmi sənə. Ki, bunu bir dənə şey elə. Ay, sağ toq bu cəhə. Bu da bizlətdən oyundur. Maşınlara minəcəksən orada, qəşək yekə maşınlara. Yaxşı. Öpürəm səni, gəl öpüşək. Ay, Allah, şirin bala. Göndərək balacanı. Və dostlar, digər qonağımızı da dəvət edəcəyik. Amma hazırlaşsın o qonağımız da. Nənələr, babalar, bayaq dedim, hansı musiqisinin, hansı müğənnimizin mahnılarının sədəri altında əl qaldırıb oynamaq istəyirsinizsə, onu edin və video şəkilində bizə göndərin. Və biz də ekrana gətirəcəyik və onu təqdim edəcəyik. Görək, hansı müğənninin mahnısına oynamaq istəyirsiniz. Və Nuray gəlir, biraz gecikdi, bilmirəm niyə. Xoş gəlmirsən, Nuray. Nəfəs, nəfəs. Sən də xoş gəlmişsən. Sənə aid bir mahnı idi. Xoş gördük. Nuray'ı da salamlayırıq. Hər dəfə Nuray bir mahnı oxuyanda... Elə bir közlü oxuyursun. Nəfəs qışqırır ey orada. Deyirəm, ay can. Xoş gəlmişsən. O qədər xoş gözə gələk. Keyfin necədir? Şükür Allah, sizi gördüm. Tək ki, yaxşı olsun. Nəfəsə bilmirəm nədən irəli gəlir bu mahnını həsr etdim. Reklamlardan sonra VR olacaq burada. Qardaşım Ehsan da qəşəng ağlıma bir şey dedi. Dedi, onu taxacaq, mən həm də oxuyacaqam. Görək necə olacaq, baxacaq. Reklamlardan sonra. Həmin Zaur studiyası və VR-ı bütün Azərbaycan bildi. Balaca, sən getməmişsən? Nədir? Necə? Atam zəng elədi. Hə, bayaq götürmədin telefonu. Hansını vuraq burada? Danış görüm. Dən ata necəsən? Ata necəsən? Alo. Dən ata necəsən? Dən mənə efirdən söz ver ki, hədiyə alacaqsan. De. Ay ata. Həliyim. Efirdən mənə söz ver ki, mənə hədiyə alasın. Oldu? Pult maşın. Həm də o hədiyə də putlu maşın alacaq. Baş üstə. Nə əksətən alacaq, bu deyək. Dinə onu al. Dinə bir də dinə nə vaxt gələcəksən, soruş. Hə vaxt gələsəm. Əlim, inşallah 10 günə, 15 günə yanındayım, ayəl, balım. Gördün? Dinə öpürəm səni. Öpürəm səni. Mən də səni qədən al, mən də səni. Get. Gördün, aldı. Hədiyəni alacaq, 10 günə hədiyə gələcək. Əgər almasa, Məhəmməd Əli, almasa Zahar əminə xəbər illə. Gəl, Ehsan, gəl. Ha. Gəl, görə nə deyir? Sasımı sürmə, əlvə. Türkiyəcim, mağdurlarda bir tərə alif alif var. Onun qoşumu, onu oynayayım. Onu sonra indi yox, da evində yox. Vaxt gedir, quzu kəsim, git, sonra eləyərik onu, yaxşı? Gəl, yaxşı, gəl, gəl. Elə xahiş elədin ki, onu burada eləyə bilməyəcəm, efirdən sonra. Sizdən başlayaq, yox, Ehsan, gəl bura. Gözəl, bu
bir aktrisa var, o hanıma oxşuyur. Gəl görüm bura. Kövrəksiz, nəsə belə sakitsiz. Təzə çıxır sifrə. Mən müğənnə olaraq ilk dəfədir sizin. Zaharun xeyir duası, dən qoy, əlim qoyun belə. İnşallah yaxşı olacaq. İnşallah. Amma mikrofonu itirməyin, mikrofon lazımdır. Bir dən oxuyursun, mikrofon qalır burada, oynamağa başınız qarışır. Oynamaq mikrofon, yəni onlar olmalıdır. Gəlin. Sizi cənnətə apararacaq. Bu arabayla. Gəl görüm. Kömək eləyin. Mən belə şeylərdən qorxuram. Saçınızı belə eləyin. Başladı, aha. Söndü, yoxsa işləyir? Allahım, kömək ol mənə. Gedir oyun. Yox, hələ ki yazılar var. Aha, gözləyin onda, gözləyin bir dənə. Orxan müəllim, onu qoşanda düyməni basmasınlar da. Bunu uşaqlar oynayır. Bəxtər filmi yadıma düşdü. Piyano royalda çalır, qalır. O birisi notu tuta bilmir. Aha. Gedir. Bu qorxu, bu qorxudur. Qorxun varsa çıxacaq baxışa. Bu? Nədir? Qızı... İkinci mahnını elə-elə oxuya biləsən. Yox, əlimi buraxma. Xoş gəldin. Xoş gəldin nədir? Nə? Daş gəldi. Elə bildim xoş gəldin deyirsən. Daş başıma düşmüşdü. Allah eləməsin. Daş sən istəməyənlərin başına düşsün. Dayan, sakit olun. Bəs, qız bitər, havalanar. Çıxardın. Oo, buna ayaqları yaxşı. Bir dənə su ver, yaxşı. Gözəl xanım, yaxşı. Gəl, yaxşı. Bu odur ki, artıq sən populyar müğənnə olacaqsan. Belə populyar o. Gözlə, saçı. Sən gəl, görürsən, gəl. Doğrudan elə qorxuludur. Yox, həqiqətən daşlar adam başına düşür. Elə bil. Gəl, görüm, qardaş. Özün istədin, gəl, keçindi. Görək, nə olacaq? Nəfəsə eləmişik onu. Nəfəsdə olub. Götürəcəm. Ehsan. Aha. Görürsən? Oo. Ata minmişsən elə bir ki, qardaş. Yeri bu. Ha. Deyə yıxla. Əmanət sənə, əmisi. Arxaya çox getmə. Bəkülürdün ki, burada nə var? Zavr, mən oynayacağım. Ehsan, elə bir ki, ata minmişsən. Niyə edir bu? Yan qardaş. Doğrudan elə qorxuludur. Sağa bax, sola bax. Aha. Qorxu getdi. Daha getdi qorxu. Aha. İndi rahat gedirsən. Qabaqda nə görürsən? Işıqlıdır, yoxsa qaranlıqdır? Yoldur, daş döşülmüş. Daş nə olub? Burada qorxun getdi zarbı. Getdi? Hə. Daha öyrəndin. Ha? Hələ qabaqda var. Görək. Nə var burada? Hamı oynayır bunu. Yıxlar ha. Göz. Yıxılsan üstümə mən də yıxılacağım ha, onu gözlə. Sən buraxma oranı. Arxaya getmə, ara gedirsən. Dayandırın, yazıq özü pisir. Lazım idi sənə. Arzuluyurdun Zahar müəllim, ona minim mən də. Heç ömründə belə şey görməmsən.
Doğrudan. Nefes sen necə? Keçen defa necə olmuştun? Edə bildin onu? Kesə bildin oyundan? Keçen sefer yadıma gelmir. Çıxdım oraya. Elə gözümə taxan kimi əlimi attım çıxartdım. Çıxartdım. Dözmək sizin olmaz. İnlə belə heç bir qorxunuz olmayacaq. Qorxunuzu çıxartdım. Götürdüm qorxunuzu. Vaxt nə qədər qalır dostlar? Gəlsin, action hazırlaş sən, hazırlaş. Amma indi istərdim nəfəsdən bir gözəl ifa istəyərdin. Nəfəs nə oxuyardın? Xoşladığım. Hansı? Qəfəsdəyəm. Qəfəsdəyəm. Allah heç kəsi qəfəsə salmır. Mən xoşladığım deyiri. Ay moto. Motor için seslendi. Motor sesi. Ben de kafesteyim. Ha. Sen için seslendi. Çırpındın nese belə. Çok sağ ol. Allah heç kəsi düşür. Bunu kanat niye açırsın sen? Kanadımı niye belə illədin? O poz verə. Kuluncum var idi da zar bellim. Kuluncum var. Kuluncum var. Beli. Niye fırlanma da elə fırlanma. Arxanı tam aşağı. Zar bellim utanıram. Bir baxırlar oradan. Belə dur. Allah heç kəsi qəfəsə salmasın. Gəlsin ifa. Gelsin. Nəfəs oxuyur dostlar. Sağ ola. Nəfəs. Ayşən, bayaq dedin ki, elə belə hobbi, yəni xırda bir istəkdir, sonra yaddan çıxacaq, ha? Xeyr, yaddan çıxmayacaq. Davam eləyəcəm. Davam eləyəcəksiniz. Repertuarınızda neçə mahnı var indiyə qədər? Hal-hazırda 4 dənə var və davamlı olaraq gəlir. Hərdən baxanda ifrə deyirsən ki, bax bunu kimi müğənnə olacağam. Mənim pərəstiş elədiyim müğənni Aygün Kazımova və Röya. Röya. Nəfəs xanımı çox bəyənirəm. Ən çox da haram olsun mahnısını daha çox bəyənirəm. Neyil o mahnını? Bilməm, nədən sən çox onu bəyənirəm mən. İxtisasca siz... Mən ali təhsil almamışam. Aa. Bəli. Neçə uşaqsı evdə? Üç. İki bacı? İki qardaş, bir bacı. İki qardaş, bir bacı. Bəli. Qardaşların oxumaq istəyəndə nəsə dedilər, yox, lazım deyil. Qardaşım əslində narazı idi. Sonra yəni gördü ki, yox. İstək var. İstək var, bəli. Bir də mən onu vurğulayım. İllər öncə mən sizin verilişinizdə olmuşdum. Şeir müsabiqəsi var idi. Aa, doğrudan? Bəli. O vaxtı mən anamla gəlmişdim. Yaxşı, qəşək. Bir şeir deyəcəksiniz, dalıca da. Cənubi Azərbaycan üçün bir gözəl ayrılıq mahnısı dostlar. Gözəl olar. Al bu mikrofonu siz. Akşin müşayiət edəcəksən əvvəlində. Şeir yadımdan çıxdı. Sevgidən bir şeir olsun. Ya öz yazdıqlarınız var ha? Yadımdan çıxdı bəli. Bir iki bənd. Vallahi yadımdan çıxdı. Heç qalmadı yadınızda. Xeyr, heyecanlıyam. O vaxtda anamla gəlmişdim sizin verilişinizə. Könül istəyərdi ki, bugün anamla gəlim sizin verilişinizə. Nə yazık ki, qismət olmadı. Nə oldu? Ən çox həyəcanlıyam elə ona görə. Ananız baxır hal-hazırda bizə? Xeyr, anam rəhmətə gedib, sizə sağ olun. Ata, ana yox. Bəli. Ay, Allah rəhmət eləsin. Bir dəqiqə, axşam bir dəqiqə. O nədən rəhmətə getdi? O, üstünüzə sağlıq, xəstəlikdən rəhmətə pis xəstəliklərdən, Allah. Rəhmət eləsin. O. Afərin, Mərd xanımdır, ayaq üstə dayanır. Çox sağ olun, çox minnətdaram. Buyur, şeir. İki, yadınızda qalmadı, heç. Yox, həqiqətən yadım var. Siz başlayın.
Təbrizdən sən yoxsa? Mən Sulduzdan. O Təbrizə yaxındır o yer yoxsa? Sulduzda Təbrizə demək olar 3 saat, 4 saat yol var maşınla. Maşınla gedib gəlmək olar. Urmiya yaxındır da. Urmiya yaxındır sizə. Orada Qarapapaq türkləri yaşayır. Tehran'a gedəndə ümumiyyətlə Təbrizlilər yaxınlaşdı mənə, Ərdəbillər yaxınlaşdı. Çox qonaqpərvərlik olduqlarını mən orada gördüm. Yəni ürəyə yaxın insanlardı. Çox bu ayrılıq mahnısı da elə bir hədiyyə oldu. Sağ olun. Biz də sizdən təşəkkür edirik ki, həmişə təmənnasız bizi dəvət edirsiniz, tanıtırsınız. Çox sağ olun. Yaxşı ifaçılar olsun. Niyə də çağırmayaq? Minnətdarıq. Qız, məni kövrətdin sən. Amma bu alın yazısıdır, bu talidir. Bunu dəyişmək olmaz. Qardaşlarınla bərabər yaşayırsınız, yoxsa? Qardaşımın biri Dubaydadır, biri buradadır, bəli. Kömək eləyir sizə? Bəli, qardaşım, böyük qardaşım demək olar ki, bu işdə ən böyük dəstəkçimdir. İstəyir ki, bacısı müğənnə olsun. Bir şey deyim, evlidirlər o bizlər, yoxsa yox? Böyük qardaşım subaydı, balaca qardaşım evlidir, bəli. Gəlsin, növbəti bir ifa sizdən eşidək. Buyurun, amma mikrofonu yaddan çıxarmayın, qoyanda. Birdən unudur mikrofonu, özü başlayır. Həyəcandandır, təbii. Yəni, ekrandan... Yaraşır refrə. Bizim Aysin oxşuyur da, yəni. Aysin İsmailova. Amma mən başqa bir... Sifət odur. Bir nəfərə də oxşatdım mən. Amma gözəlsiz, refrə yaraşırsınız. Yaxşı da oxuyursunuz. Çox sağ olun, çox mühəndirəm. Köməli eləyəcəm, narahat olma. Çox sağ olun, çox mühəndirəm. Sarı simimizə toxundun. Hə, doğrudan da. Mən biraz kövrəyəm. Son vaxtlar belə olmuşam, bilmirəm niyə. Yaş gedir, yaşdandır. Dostlar, qısa aradan sonra Nuraydan bir gözəl ifa gələcək. Reklamlar. Ətir verirəm sizə. Yaxşı oxuduğunuza görə. İdədir. Çox sağ olun, çox minnətdarım. Azərbaycan brendidir. Və Nuray, siz də istifadə edin. Qardaşım var. Qardaşına verirəm. Sənə kesinə və özlə verdim. İstifadə eləməmişsən. Hələ saxlıyor, istifadə eləməmişsən. Yaxşı, kimə istəyəm verir? Azərbaycan brendi ən gözəl ətirlər və sizə də məsləhət görərdim. Dostunuza, tanışınıza, nişanlınıza da alıb verəsiniz. Görək sizin, ümumiyyətlə, mahnılarınıza oynayan olub bu. Birdən gedirsiniz toya. Başlayırsınız oxumağa. Ümumiyyətlə, zala baxırsınız mı? Görən oynayan var mısınız? Əyləşən olur ki. Baxaq indi. Baxaq. Efirə verək, bura. Zahur. Sonra? Zahur, elə indi ki verilişdir. Sonra? Gördün, sənə mahnılar var. Hal-hazırda, yəni veriliş gedə-gedə çəkiblər, göndəriblər. Öpürəm hər birini, təşəkkür edirəm bütün izləyicilərimizə. Nənələr, babalar, videonu göndərəndə beləsinə göndərin, beləsinə olanda vermirik. Efrə, bir də uşaqları yığırsınız, özünüz oynamırsa, əl çaldırsa, onu da verə bilmirik. Özünüz rəqs edin ki, onda biz də Efrə təqdim edək. Dostlar, çox sağ olun, gəlişdə görə minnətdarım. Şərəf verdiniz, gözəl ifalar. Hərənizin öz sevənləriniz var. İnşallah, Ayşəm, sənin də sevənlərin olsun. Təzə bismillah eləm. Əlvi qoydu. Sən qoy Əlvi onun başına. Nəfəs xan, başıma qoy. Öz də oxşuyur nəsə, biraz elə bir şirinliyi, biraz oxumaq tərzi nəsə belə. Gözəldir. Çox sağ olun, çox minnətdarım. Mənim üçün də böyük bir şərəfdir sizin verişinizə qatılmaq. Xoş oldu. İnşallah bir dəfə daha gün Kazım oyundan çağıracağım səni. İnşallah. Çox sağ olun, gəlişə görə minnətdarım. Çox sağ olun. Sən də bizim qardaşdan da nə vaxt desən çağıracağıq. Buyur qardaş, səndən bir gözəl ifa. Oxu, qulaq asa, sabaha qədər, sabah möhtəşəm bir qonağımız olacaq burada.